Sadəcə olaraq o torpağa gedim görüm. O torpağın üstünə çıxım, o qəbirləri görüm mən. Mənə heç nə lazım deyil. Nə ev, nə şərait, heç nə istəmirəm mən. Bir dənə o qəbirləri görmək, o şəhidlərimizin qəbirlərini öpmək. O torpağa diz üstə sürünəni öpmək. Birinci Tağlı Qarabağ uruşudan Natiq Allahyarov oyağıdan yaralangandı. Şundan beri u majburan ko'chganlar uchun ajratilgan yotoqxonada yashab kelmoqda. U doim bir kun uyiga qaytishini orzu qilib kelgan. Allohyorov Ag'dam tumanida qariyb 30 yil bo'lmadi. 1990-yillarning boshida Ag'dam gavjum shahar edi. Ammo endi u yirik vayronalar dalasiga aylangan. 1993-yili bu yerda qaqshatkich janglar bo'lgan. Ozarbayjon bu yerlarni yaqinda imzolangan Tog'li Qorabog'da harbiy harakatlarni to'xtatish to'g'risidagi kelishuvga muvofiq qaytarib oldi. Ayo, men hissiyatim çox böyüdü, hayajandandım. Yani 27-28 ildir görmədiyim torpaqları, itirdiyim torpaqlara qayıtmaq. Yani bunu danışmaqla təsəvvür etmək olmur. Hədsiz dərəcədə. Çox hayajandıyam, hədsiz dərəcədə çox sevincliyam. 28 yil oldin tashlab ketishga majbur bo'lgan tumani hududiga kirgach, Natiq aka mashinani to'xtatishni so'radi. Hassasini mashinaga suyab, tiz cho'kib yerni o'pdi. O'rnidan turganda ko'zlari yoshga to'lgandi. Men bu katta doğulmuşam, Ağdam rayonu Şişbabalı kəndi. İndi inşallah özümüz gələndə bu kənddə də yəqin ki dövlətdən sonra da özümüzə nə lazım şərait qoyacağıq inşallah. Çox, heç on sözün təsəvvür edə bilmərəm. O həyəcanlarımı heç təsəvvür edə bilmərəm. Amma dünənki günlər hələ də yatmamışam. Yəni dünənki gündən hələ ki yatmamışam. Amma torpaqlar anlamına darıxmışam, çox can atmışam gəlməyə. İndi müəyyən səbəblərə görə mina təmizlənməsinə görə sağ olsunlar. İcazə vermirlər ki xəsarət almayaq. Allah bugünkü günə yenə qismət eləmişmiş. 30 yil oldin Ag'damda 30 ming odam yashardi. Hozir odam zoti yo'q. Natiq Allohyorov urushda sinfdoshlarini yo'qotgan. Mənim öz sinif yoldaşımdır bu, İsrail. Bu mənim məndən olanda bir yerdə yaralanmışdı, minaya düşmüşdü. Çox qardaşlarım var. Əli qardaşlarım var sinif yoldaşlarımla. Allah hamınızın canını sağ eləsin ki, 28 ildən sonra mən bu kəndə gəldim. Şükür bir günkü günə. Bunu reklam üçün demirdim. Mən ona görə deyirdim, mən şəraitsiz istəmirəm. Bu gün istəyirdim mən həqiqətən də. Azərbaycan azad xilingən yerlərini minələrdən tazaləməkdə. Əgər tazaləş işləri hazırgi surətdə ketsə, bunge 10 il kərək buluşu mümkün. Hükumət bu barədə başqa dəvlətlərdən yardım sorğan.